Şatqalqlardan ay təqvimi üzrə qeyd olunan Yeni İl bayramı ilə əlaqədar Çində ictimai və fərdi nəqliyyat vasitələri ilə 9 milyard səyahətin reallaşacağı gözlənilir. Yanvarın 26-sından səyahət mövsümü nə start verilib. Ənənəyə əsasən Çində il ərzində ölkə daxili ən böyük səyahət dövrü Yeni ilə 15 gün qalmış başlayır. Bu dövrdə Çinlilər doğmalarını, yaxınlarını, dostlarını görmək, hə belə bayram tətilindən yararlanaraq turizm məqsədi ilə səfərlər edirlər. Ona görə də ölkədə bütün növ ictimai nəqliyyata tələbat artır. Yeni ilə görə təşkil edilən yaz festivalı 15 gün davam edəcək. Qeyd edək ki, Şərqi Asiya ölkələrinin ənənəvi ay təqvimi ilə Yeni il fevralın 10-da başlayacaq.